Rusistan Gazpromla danışıqları davam etdirib, ilin sonuna qədər qaz alışına başlamağı planlaşdırır. Bu barədə Gürcistanın energetika naziri, eyni zamanda vitse-spiker Kaxa Kaladze keçirdiyi xüsusi mətbuat konferansında məlumat verib. Kaladze məxsusi olaraq Rusiyadan qaz alışı mövzusuna həsr etdiyi briefinginə xeyli hazırlaşıb və jurnalistlərə əməlli başlı energetika dərsi keçib. Kaxa Kaladze'nin mətbuat konferansı daha çox müxalifətçi milli hərəkatın Qazproma qarşı keçirdiyi etiraz aksiyasına cavab xarakteri daşıyıb. Nazir bildirib ki, bu etirazlara baxmayaraq hökumət Qazpromla müzakirələri davam etdirəcək. Kaladze keçmiş hökumətə özlərinin Qazpromla əməkdaşlığını xatırladıb. Onun sözlərinə görə 2005-ci ildə hətta Saakaşvili hökuməti Rusiya-Ermənistan qaz kəmərinin Gürcistandan keçən hissəsini Qazproma satmağı düşünürmüş. Amma bu planlara Amerika Birləşmiş Ştatlarının təcili müdaxiləsi imkan verməyib. Keçmiş hakimiyyətin hətta avqust müharibəsi zamanı da Rusiyadan qaz aldığını bildirən nazir bunu rəqəmlərlə nümayiş etdirib. Rusiyadan mavi yanacaq almağın Azərbaycanın maraqlarına toxunmadığını vurğulayıb. Gürcistan Qazpromdan aldığı qazla Azərbaycan qazının nəqlində yaranan kəsiri qapatmaq istəyir. Bu, heç bir halda strateji tərəfdaş olan Azərbaycanla münasibətləri təsir göstərməyəcək. Niyə Azərbaycanın əlavə qaz həcmləri yoxdur? Bunu Azərbaycan tərəfindən soruşmaq lazımdır. Onda mən sizdən soruşuram, Azərbaycanın əlavə qazı varsa, niyə özü Qazpromla razılaşma imzalayır? Biz Qazpromla danışırıq. Əgər qiymət əlverişli olsa, komersiya təşkilatları üçün qaz alacaq. Kaladze müxalifəti Azərbaycanla münasibətlər faktorundan istifadə etməkdə günahlandırıb. Artıq Gürcü müxalifəti və bir çox müstəqil iqtisadçılar hökumətin yanlış addımlarının SOCAR-ın maraqlarına toxunduğunu və şirkətin də qazın qiymətini artıra biləcəyini yazır. Xatırladaq ki, Kaladze'nin bundan əvvəl də bənzər çıxış etməsi Azərbaycanda müəyyən narahatlıq yaratmışdı. Dərhal sonra isə Gürcüstanın baş naziri və Xarici İşlər naziri Bakıya səfər edərək ölkə rəhbərliyi ilə görüşdü.